Sağ ol, bir də çox sağ ol. Burada ötürəmsən qardaşım. Bütün bizi izləyənlərə öpürəm. Ay qız bir dənə gəlsin. O məni yoxu, mən onu paroziya edirəm. Özdə müşik fikir verdin, titrətməmək üçün iki əlinə tutmuşdu mikrofonu, iki müşiklə o eyləmək. Abi ya, bu paroziyadır, paroziyadır, yazıb, gör nə gözə işləyirin. Bax, hamımız güldü, hamın eyni açıldı, hamını xoş gəldi. Bir dənə xaş eləm, bir dənə bir kamera, hansına baxsın. Ama bugündən qəti qadağan edirəm, sən paroziya eləməyə qədər. Dostum, qadağan elədi. Eləmirsən, bir dənə, ama bir dənə onlar sizin kimi baxsın. Bir dənə yan yana da İzzət Bağrov kimi bir dənə has kameraya yaxın. Bir dənə burada dayanın xahiş edirəm. İzzətin mənim kimi baxanda mənim özümdən zəhləm gəlir. İzzətin eşitdin nə dedi? O mənim kimi baxanda mənim özümdən zəhləm gəlir. İzzətin lap əvvəllər 90-cı illərdə diskin kasetin üstündə var idi, onun şəkili var idi, belə qəşəng. O bilən sənə bir dənə krupnu götürsün görəsən. Bir də İzzət nə olar? Elə dur da, bir də elə dur da. İzzət bir də elə dur da. Elə dur. İkisini yan yana göstərin. Mən yadımdan çıxıb bu nədir? Dur, dur, dur İzzət. Bax, bir az bax eləsən sən hardı? Hə, belə-belə. Mən yadımdan çıxıb. İzzət Bağrov. Mübarək olsun, mübarək olsun, mübarək olsun, mübarək olsun. Bada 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 bada. Ama mio por su mortun na tenan Jo pata mia ancora Ti vigenia Ama mio por su mortun na tenan Jo
çapatan yağa koran. Ay zət divijeni. Öpürəm. Növbəti, növbəti mənim haqqımda. Yo, yo, gəl. Gözləyirəm. Necə? Görəyim, növbəti inşallah görəm. Bir, qısa. Tərana xanım mənim üçün nə deyəcək inşallah gözləyirəm. Tərana xanım bu dəfə deməz inşallah. Qısa Qədir qızı səs, çox qısa. Qədir qızı səsi, Qədir qızı səsi danışmağını elə yətər. Danışmağı. Bir danış sonra. Efir vasitəsilə də salamlayıram. Çox dəyərlidir Qədir müəllim bizim üçün. Zahur, mən də sənə salamlayıram, bütün qonaqlarımızı salamlayıram və demək istəyirəm ki, həmişə belə gözəl günlərdə görüşək. Yoxluğunu mən indi duymuşam. Vallah bu həsrətindən yaman doymuşam. Elə bilmə ki, mənim bir tanəm sənə olan bu eşqimdən mən doymuşum. Yoxluğunu mən indi duymuşum. Allah bu həsrətindən yaman doymuşum. Elə bilmə ki, mənim bir tanəm sənə gecə gündüz dəniz kimi coşub çağlarım. Söylə gülüm hardasan. Yollarına gizli gizli baxıb ağlarım. Çəkinin ürəyində büküb saxlarım. Gecə gündüz dəniz kimi coşub çağlarım. Söylə günüm var sən. Allah sizi ağlasın. Manaf Ağayev bəs var, Manaf Ağayev repertuarı. Daha heç kim yoxdur repertuarı. Mən paradis deyiləm. Belə şey yoxdur. 2-3 dənə parodi çıxıb buna. Bu parodi olacaq. Mən heç vaxt yoxam. Mən paradis deyiləm. Manaf Ağayev. Mən aktyoram ha. O neftçidir. Mən neftçiyəm. Sən aktyorsan. Mən hər insan bir hobbisi olur. Mən də parodiya ilə müəyyən bir vaxt məşğul olmuşam. Amma mən fakt odur ki, mən Paradis deyirəm. Paradis 15 dənə filmdə baş rolda oynamağı biraz oynayaraq. Paradis biraz, biraz, birazdan sonra Müşfiq bəy.